Baldız ve kaynana tarafından döyülen Malikenin vəziyyəti ağırdı. Kulaqdan qan gəlir, beyindən su gəlir. Bu nədir? Bu qadın öləcək Allahım. Ər hardadı? Niyamettindən xəbər yox. Umutludur ki, sağalanda yenə qalır, amma onu görməyəcək. Siz indi bilin ki, bu məsələdə də bu qızın yanında olacaq. Baldız ve kaynana hansı cəzanı aldı? Bunun axırı nə oldu? Baldızla kaynana hardadır? Bugün səni axtarıram da.